Xalq artisti Məleykə Əsədova bu dəfə geyim tərzi ilə gündəmə gəlib. İstirahətdə olan sənətçi şəxsi Instagram hesabında yeni fotolarını yayımlayıb. Qəbələdə dincələn xalq artisti bu dəfə geyimi ilə diqqət çəkib. Belə ki, adətən açıq-saçıq geyimlərə üstünlük verməyən aktrisa göbəyi açıq geyimdə görüntülənib. 56 yaşlı Əsədovanın imici müzakirələrə səbəb olub. Onun görüntüləri sosial şəbəkə istifadəçiləri tərəfindən bəyənilib. İzləyiciləri aktrisanın yaşından çox gənc göründüyünü bildiriblər.